Her vaxtınız xeyir olsun değerli izleyicilerimiz. Bu gün size yeni bir mənzil çəkisi təqdim edirəm. 83 kvadrat metre sahəsi olan yel çəkən orijinal 3 otaqlı mənzildir. Tam əşyalı şəkildə satılır. Videonun sonuna qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Bura mənzilimizin qonaq otağıdır. Nə əşya görürsünüzsə hamısı qalır. Bura koridor hissəsidir. Düzdür, mənzildə hal-hazırda işıq yanmır. Yaşayış olmadığı için aşağıdan söndürülür. Burada mətbəx yerleşir. Mətbəxdən eyvana çıxışdır. Kombisi var. Qaz su işıq daimidir. Sənət kopçadır. Qeyd etdiyim kimi yer çəkən mənzildir. Burada yerleşir. Digər otaq, yataq otağı. Otaqlarda kifayət qədər geniş ölçüdədir. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, Facebook, TikTok səhifəsindən də izləyə bilərsiniz. Bu da yerləşir samuzeli. Ayrı-ayrılıqdadır hamamlı samuzel. Burada isə yerləşir hamam. Bu hissədə isə digər yataq otağı yerləşir. Gördüyünüz kimi yer çəkən mənzildir. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Oradan keçib baxa bilərsiniz. Mənzil yerləşir 10 mərtəbəli binanın 9-cu mərtəbəsində. Ən basitin telefon nömrəsi olacaq. Sən şurada ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Bugünə bu qədər. Sağ olun, salamat qalın.